Adınızın sizə nə dediyi haqqında düşünmüsünüz? Günümüzdə doğulan uşaqlara bəzən elə adlar verilir ki, onlar bu suala cavab tapmaq belə istəmirlər. Uşaqlara ad qoyanda nəyə diqqət etməliyik? Əməkdaşımız hər tərəfli öyrənməyə çalışıb, izləyək. Sözün əsl mənasında adımla bağlı bir travma yaşadım. Və qərar verdim ki, yox, belə olmaz, elə hamı məni gülüş obyektinə çevirir. Hamımızın Murad Əzimzadə kimi tanıdığı aparıcının əslində adı Maradona olub. Deyir, babası futbol fanatı olduğu üçün onun adını məşhur Argentinalı futbolçu Diego Maradona'nın soyadından ilhamlanaraq qoyub. 16 yaşına kimi bu adı üzərində daşıyan müsahibimin sözlərinə görə valideynlər övladlarına ad qoyarkən diqqətli olmalıdır. Əks halda bu uşağın cəmiyyətdə çətin vəziyyətdə qalmasına səbəb olur. İstər məktəbdə, istər küçədə, istər dostlarım arasında hara gedirdimsə, adım diqqət çəkirdi və başlayırdılar mənlə xoşa gələn və eyni zamanda xoşa gəlməyən zarafatlar eləməyə. Məsələn, kimsə yaxınlaşıb deyirdi ki, salam, mənim də adım Ronaldo. Nə bilim, kimsə yaxınlaşıb deyirdi ki, mən də Pele, nə bilim nə. Belə şeylər yeni yetmə dövründə adama biraz əsəb verirdi, qıcıq verirdi. 16 yaşında şəxsiyyət vəsiqəsi aldığım zaman özüm ərizə ilə müraciət elədim və adımı dəyişib Murad elədim. Psixoloq Vəfa Əkbər də deyir ki, valideynlər övladlarına ad seçərkən onun mənasına diqqət etməlidirlər. Məsəl üçün, bəzi adlar var ki, onlar artıq məna olaraq heç bir məna ifadə etmir və bu uşağa təbii ki, çox pis təsir edir. Çünki uşağın düşdüyü mühit, sosial mühitdə bu adla uşağı lağa qoya bilərlər. Uşağa psixoloji bullying edə bilərlər, təsir edə bilərlər ki, nəticədə uşaq özünə qapanır, sosial izolasiyaya məruz qalır. Adın mənası ilə yanaşı onun dil normalarına uyğun olub-olmaması da vacib məqamlardandır. Məsələn, Nihat da yazılır. Valideyn gəlib təklif edir ki, Nihat olsun, bir başqası təklif edir, Nihat olsun. Biri təklif edir, Fuad olsun, bu Azərbaycan normalarına uyğundur, Zingitli Samitlə bitmə qaydaya görə. Amma bir başqası təklif edir ki, bu Fuad olmalıdır. Ümumiyyətlə, birinci növbədə biz çalışmalıyıq ki, adlarımız estetik olsun, iki pilləli uzun adlar olmasın. Məsələn, tutaq ki, nənənin adı Tükəzbandır. Nənə öz nəvəsinin adını, qız uşağı dünyaya gəlir, adını qoyur Tükəzban. Halbuki bu vaxt ikən bu adlar yanlış yerə qoyulur. Tükəzban sözü ərəb dilində məsələn yalan deməkdir. Ədliyyə Nazirliyinin məlumatına görə bu ildə oğlan bir körpəyə ataman adı qoyulub. Son 3 ildə isə valideynlərin övladlarına qoyduğu qeyri-adi adlar bunlar olub. Qara kişi, böyük kişi, xan, dəmir, gümüş, bağban, təbib, bülbül, dostu xanım və dua. Həmayə Şükürova, Rövşən Bayramov, Elmira Seyfəddin qızı, İTV Xəbər.